Hər vaxtınız xeyir dəyərli izləyicilər. Bu video ilə Hydra'da Python dili üçün başlanğıc səviyyəli kursa start veririk. Bu kursda Python proqramlaşdırma dilinin əsaslarını öyrənəcəksiniz. Gələcəkdə kanalda paylaşılacaq Python backend və security sahələrində istifadəçi kurslarına başlamazdan əvvəl, əgər bu dil sizə yenidirsə, onda bu kurs məsləhətlidir. Bugünkü videoda kod yazacağımız IDE'ni yükləyəcəyik və Pythonla bağlı ümumi məlumatları və istifadə sahələri haqqında danışacağıq. İlk başta demək lazımdır ki, Python ən populyar proqramlaşdırma dillərindən biridir və aktuallığının yaxın vaxtda itirilmək ehtimalı yoxdur. Bu deməkdir ki, Python öyrənməklə vaxt itirməyəcəksiniz və iş tapmaqda çətinlik yaşamayacaqsınız. Məşhurluğun bir çox səbəbi var. Bunlardan biri sintaksi cəhətdən sadəliyidir. Yəni, bir çox digər dillərdən fərqli olaraq Pythonda artıq simvollardan istifadə olunmur və funksiyalar əsasən yerinə yetirdiyi əməliyyatın ingiliscə yazılışına uyğundur. Başqa bir səbəb universallığıdır. Web və software proqramlaşdırma, neyron şəbəkələr, machine learning, hər cür funksiyanı yerinə yetirən botlar və s. Bütün bunlar Pythonda problem deyil. Belə seçim çoxluğu saysız kitabxana və frameworklər vasitəsilə əldə edilir. Kursu bitirdikdən sonra özünüzə lazımlı istiqaməti seçib, ona uyğun kitabxanaları öyrənib və ancaq bu sahədə biliklərinizi artıra bilərsiniz. Sualınız yarana bilər ki, Pythonda bütün bu üstünlüklər varsa, niyə digər dillərdən istifadə olunur? Səbəb kodu yerinə yetirməsinin sürətinin bəzi digər dillərə, məsələn C və C++-ə nisbətən aşağı olmasıdır. Kiçik proyektlərdə buna fikir verməsəniz də, böyük proqramlar və ya əməliyyat sistemləri yazmaq istəsəniz, sürətin yüksək olması vacibdir. İndi isə Pythonun yüklənməsi və quraşdırılmasına keçək. Bunun üçün brauzeri açırıq. Burada Python download yazırıq. Qarşımıza çıxan ilk link Python rəsmi səhifəsinə aparır. Burada download hissəsində son versiyanı yükləyirik. Faylı açırıq və quraşdırmadan əvvəl add python.example-ı klikləyirik və install now basırıq. İcazələrini veririk. Yükləmə tamamlandıqdan sonra sizə qayıdacağam. Növbəti addım işləyəcəyimiz proqramlaşdırma mühitini yükləməkdir. Bu kursda mən PyCharm mühitində işləyəcəm. Python dili üçün yaradılmış xüsusi bir mühitdir. Bu o demək ki, Pythonla işi asanlaşdıracaq bir çox alətlər mövcuddur. Quraşdırma üçün brauzerdə PyCharm download yazırıq. İlk linkdən keçirik. Başlanğıc üçün community versiyasını yükləmək kifayət olacaq. Gələcəkdə professional şəkildə işləyəndə professional versiyasını yükləyə bilərsiniz. Yükləmə başlandı və bir tane də sizə qayıdacağam. Yükləmə tamamlandı. Faylı açırıq. Və yüklənməyə keçirik. Burada heç nə dəymirik, olduğu kimi qalmalıdır. Və quraşdırılma bitdikdən sonra yenisini görüşəcəm. Quraşdırılma tamamlandı və proqramı başladırıq. Növbəti videoda Pythonda bəzi sadə funksiyalar haqqında və dəyişənlər haqqında danışacağıq. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.